İl ayrıcında ötənlərə boylanmaq az qala ənənəyə çevrilib. Hər il yerinə yetirilən və yetirilməyən öhdəliklərə, plan və tapşırıqlara diqqət yetirən zaman uğurlara sevinib, yarımçıq qalmış işlərin tamamlanmasına çalışırıq. Bu səbəbdən də il ayrıcı bir növ hesabat deməkdir. İctimaiyyət də etiraf edə bilər ki, yola salmaqda olduğumuz 2016-cı il Azərbaycan gənclərinin həyatında yeniliklərlə, uğurlarla, bir sözlə zamanımızla tam ayaqlaşan dinamik bir il oldu. Elə çoxsaylı gənclik ordusu üçün hazırladığımız verilişimizin bu dəfəki buraxılışını da məhz bu ilin ən uğurlu layihələrinə həsr etmişik. Ekranlara yaxın əyləşin. İlə yekun salarkən mənim ilk olaraq gözümün önünə Rio-dakı yay olimpiya oyunları gəlir. Çünki doğrudan da Rio-dakı yay olimpiya oyunları bizim üçün 4 ildən bir keçirilən bu oyunlar bütün idman cəmiyyəti, idman dünyası üçün önəmli, məsuliyyətli bir oyunlardır. Çünki hər bir idmançının, belə demək olarsa, karyerasında məhz olimpiya oyunları çox önəmli və həlledici rol oynayır. Bu dəfə medalların sayına görə Azərbaycan doğrudan da tarixində rekorda imza atdı. 18 medal, yəni biri qızıl olmaqla, 6-sı gümüş, 10-u bürünc. Bu doğrudan da hər gün demək olar ki, biz bir medal qazanırdıq. Gündə, hər gün demək olar Azərbaycanın bayrağı qalxırdı. Bu il kifayət qədər yeniliklərlə yadda qaldı. Gəncliyimiz yeni uğurlara imza atdı. Dəfələrlə Azərbaycan bayrağını beynəlxalq arenalarda qaldırdı və Azərbaycan daxilində də öz vəzifə borçlarını tam yerinə yetirə bildi. Bu il ərzində bizim prioritet olaraq götürdüyümüz bir neçə proqram oldu. Bu ilk öncə Azərbaycan Könüllü Xidməti proqramıdır ki, bunun çərçivəsində Azərbaycanın müxtəlif regionlarında yaşayan gənclər, bilirsiniz ki, onlarla gənclər evi, gənclər mərkəzi tikilibdir, istifadəyə verilibdir. Həmin gənclər öz bölgəsindən, öz şəhərindən fərqli olan regiona səfər edərək orada bir ay müddətində qalmaq imkanı qazandı və həmin mərkəzdə könüllü olaraq fəaliyyət göstərdi. Bu model Azərbaycan üçün yenidir. Biz bu modeli hazırlayanda beynəlxalq təcrübəyə əsaslandıq. Bilirsiniz ki, Avropa könüllü xidməti anlayışı var və reallıqda çox nadir bir ölkələrdən olduq ki, hansındakı ölkənin bölgələri arasında könüllülərin mübadiləsi təşkil olundu. Artıq Azərbaycanda cənab prezidentimizin dəstəyi ilə yeni könüllülük institutu formalaşmağa başladı və bizim artıq 10 minlərlə könüllü gənclərimiz formalaşıblar. Bunlar tam professional və təcrübəli bir formada formalaşdılar. Yəni bu həqiqətən müstəqil Azərbaycan üçün gənclik üçün ən böyük uğurlardan biridir və artıq Azərbaycan nəinki Avropa oyunları, dünya miqyaslı olimpiya oyunlarını da artıq keçirməyə qadir bir təşkil edəcək bir gənclik ordusu formalaşmışdır. Son statistik təhlillər göstərir ki, ölkə əhalisinin 40%-ə yaxınını gənclər təşkil edir. Məhz bu səbəbdən də bu il gənclərlə iş sahəsində təkcə Gənclər və İdman Nazirliyi tərəfindən 500-ə yaxın müxtəlif tipli layihələr həyata keçirildi. Ötən 6 il ərzində isə gənclər təşkilatlarının 5000-ə yaxın layihəsi maliyyələşdirildi. Demək olar ki, ilin hər ayında gənclərlə iş sahəsində xüsusi proqramlar imzalandı. Təsadüfi deyil ki, ölkə başçısı cənab İlham Əliyevin 2016-cı ildə də gənclərin təhsil imkanlarının genişləndirilməsi, asudə bağlarının səmərəli təşkili məqsədi ilə imzaladığı ilk sərəncamlardan biri məhz gənclər evlərinin inşası ilə bağlı oldu. Gənclərlə bağlı bugün aparılan siyasətin əsas ayrılmaz istiqamətlərindən biri gənclər evləridir. Çünki gənclərin bir araya toplanması, onların müxtəlif sahələrdə özlərini realizə etmələri və eyni zamanda gənclərin
böyük layihələrə imza atması əslində, bax, elə o gənclər evlərindən başlayır. Bunun nəticəsidir ki, ilk olaraq Cənab Prezident Tovuz rayonunda ilk gənclər evinin, bu il üçün gənclər evinin açılış mərasimində iştirak etdi və daha sonra artıq Binəqədi rayonunda və Gəncədə gənclər evlərinin açılış mərasimləri oldu və mən qeyd eləməliyəm ki, bugünə artıq ölkəmizdə 39 gənclər evi mərkəzi fəaliyyət göstərir. Multikulturalizm ili çərçivəsində gənclər təşkilatları tərəfindən yüzlərlə iri xırdalı tədbirlər, görüşlər, debatlar həyata keçirildi. Hesabat dövründə gənclərin vətəndaşlıq tərbiyəsi, intellektual və yaradıcı gənclərin inkişafı üçün şəraitin yaradılması, gənclərin təşəbbüslərinin dəstəklənməsi, həmçinin regionda yaşayan gənclərin fəallığının artırılması məsələlərinə xüsusi diqqət ayrıldı. ...2016-cı il Azərbaycan üçün çox əlamətdar hadisələrlə mən hesab edirəm yadda qaldı. Çünki 2016-cı ildə bilirsiniz, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən multikulturalizm ili elan olundu. Azərbaycanda bu istiqamətdə bir neçə tədbirlər ortaya qoyuldu. Həm Beynəlxalq Humanitar Forum, növbəti forum Azərbaycanda keçirildi. Eyni zamanda 2016-cı ilin multikulturalizm elan olunması ilə bağlı Azərbaycanın hesab edirəm ki, dünyaya mesajı çatdırıldı. Azərbaycan bilirsiniz, olduqca stabil bir məmləkətdir. Azərbaycanda müxtəlif dinlərin, müxtəlif millətlərin, müxtəlif konvensiyaların nümayəndələri dinc və azad şəraitdə yaşayırlar və biz bunu dünyaya nümayiş etdirə bildik və Azərbaycanın bu modelini mən hesab edirəm ki, cənab prezidentin məhz 2016-cı ilin multikulturalizm ilə elan olunmasına bağlı Azərbaycanın bu çağırışını, bu nümunəsini biz ortaya qoya bildik və dünyaya çatdıra bildik. Eyni zamanda 2016-cı il mən qeyd eləmək istəyirəm ki, gənclərin həyatında da olduqca əlamətlər, hadisələr yadda qaldı. İldən ilə ölkədə gənclər təşkilatlarına ayrılan maliyyə və dəstək dövlət tərəfindən genişlənir və hal-hazırda da həm Gənclər və İdman Nazirliyi tərəfindən, həm Prezident yanında Gənclər Fondu tərəfindən, həm digər dövlət strukturları tərəfindən gənclər təşkilatlarına qrantlar ayrılmışdı. O layihələrin bir çoxu müxtəlif şəhər və rayonları əhatə edirdi, Bakı təbii ki, daxil olmaqla və biz təşkilatlarımıza təklif etdik ki, əgər həmin layihəni keçirdiyiniz zaman o layihənin bir gününü də keçirdiyiniz regionun kəndində keçirin. Çünki sizin artıq bunun üçün təlimçiniz var, materialınız var, hər bir lazım olan ləvazimatınız var. Biz öz tərəfimizdən bu işlərin keçirilməsinə administrativ dəstək göstərdik, təşkilatçılıq dəstəyi göstərdik və hesab edirəm ki, kifayət qədər uğurlu oldu. Çünki yüzlərlə gəncimiz, kəndlərdə olan gənclər təşkilat anlayışına tanış oldu, könüllülük anlayışına tanış oldu, dövlət gənclər siyasəti ilə tanış oldu, ölkədə aparılan islahatlarla tanış oldu və təbii ki, ən böyük aldığı nəticə qazanc oldu ki, kəndlərdə yaşayan gənclərimiz başa düşdü ki, İnkişaf üçün hal-hazırda müasir Azərbaycanda çox müxtəlif yollar var. Əgər biz ümumi Azərbaycanın tanıtımından danışırıqsa, mən mütləq şəkildə bizim dünyanın 50-dən artıq ölkəsində müxtəlif səfirliklərlə həyata keçirdiyimiz Mən Azərbaycan haqqında nə bilirəm layihəsini xüsusi vurğulamalıyıq. Çox sevirəm o layihəni, çünki müxtəlif ölkələrdə təhsil alan əcnəbi tələbələr arasında ali təhsil ocaqlarında elan verilir və bu elana müxtəlif mövzular daxil olunur. Azərbaycanın coğrafiyası, tarixi, Qarabağ həqiqətləri, incəsənəti, mədəniyyəti müxtəlif sahələrlə bağlı elan olunur, esse müsabiqə və hardasa 9-11 ölkə hər dəfə bu müsabiqədə iştirak edir və esse qalibləri seçilərək Azərbaycana dəvət olunur. Bu ilin birinci rübü eyni zamanda gənc alim və mütəxəssislərin dəstəklənməsinə, beynəlxalq səviyyədə keçirilən innovasiya müsabiqələrində iştirak zəmin yaratdı. Dünya elmində yeni çağırışlar, gənc alimlərin birgə yanaşmaları adlı beynəlxalq Bakı forumu da keçirildi.
Həmçinin Bakı şəhərində təşkil olunan Birləşmiş Millətlər Təşkilatı Sivilizasiyalar Alyansının 7-ci qlobal forumunun ölkəmizdə 97 ölkədən 858 nəfər gəncin iştirakı ilə həyata keçirilməsi imza atdığımız ən uğurlu layihələrdən oldu. Həm Azərbaycanın multikulturalizm elan olmasına bağlı, həm Gəncənin Avropanın gənclərə faydalı seçilməsinə bağlı bizim deməli beynəlxalq multikulturalizm və vandalizm düşüncə müxtəlifliyinə Avropadan baxışlar adlı Avropa gənc alimlərinin beynəlxalq forumu deməli mən qeyd etmək istəyirəm ki, həm Bakıda, həm də Gəncədə davam etdirildi. Bu forum çərçivəsində biz bir neçə konferanslar, bir neçə tədbirdə həyata keçirdik və Avropadan gələn həm gənc alimlər, həm eyni zamanda o nümayəndə heyətinin içərisində bir çox Avropa ölkələrinin media qurumlarının nümayəndələri, təmsilçiləri var idi. Onlar gəlib bu forumda Azərbaycanda gedən, bu istiqamətdə gedən əlbəttə işlərlə tanış oldular. Eyni zamanda onu Avropa mediasına ötürə bildilər. Avropa mediasının köməkliyi ilə eyni zamanda biz bunu Avropa cəmiyyətinə ötürə bildik. Bizim böyük, mən hətta deyərdim, maştabına görə iyi layihələrdən biri Sivilizasiyaların Alyansı, Birləşmiş Millətlər Təşkilatı ilə birgə həyata keçirdiyimiz Sivilizasiyaların Alyansı 7-ci qlobal forumuydu. Məhz 7-ci qlobal forumda 100-dən artıq ölkənin hardasa 900-ə yaxın gəncinin bir araya gəlməsi bu doğrudan da böyük və layihənin nə qədər önəmli olduğunun əyani sübutudur. Və bu layihələrdə əsas məqsəd nədir? Bu layihələrdə əsas məqsəd bugün dünyada baş verən proseslərə, gənclərin baxışı ilə baxmaqla yanaşı, eyni zamanda Azərbaycan həqiqətlərini də bax, dünyanın müxtəlif ölkələrindən Azərbaycana təşrif buyuran gənclərin diqqətinə çatdırmaqdır. Gənclərimizin daha çox elmli sahəyə, elm tutumlu sahədə sayının artmasının biz arzusundayıq ki, nə qədər bizim sabah alimlərimiz olsa, nə qədər bizim gənc tədqiqatçılarımızın sayı artsa, bizim gələcəyimiz o qədər böyük əllərdə olacaqdır, əmin əllərdə olacaqdır. Və arzum odur ki, dünyanın qəbul etmiş olduğu böyük-böyük universitetlərin hər il çap elədiyi illik məqalələrdə, məlumatlarda məhz bizim Azərbaycan gəncliyinin də məqalələri, elmi məqalələri, elmi konferanslarda iştirakçıların sayı çox olsun və biz buna sevinək. Ümummilli lider Heydər Əliyevin vətənpərvərlik, dövlətçilik və azərbaycançılıq ideologiyasının gənclər arasında geniş təbliğ olunması məqsədi ilə bu ildə ənənəvi olaraq təbliğat və təşviqat kampaniyaları təşkil olundu. Bu da gənclərin vətənpərvərlik hisslərini daha da gücləndirdi. ...2016-cı ildə Azərbaycan Respublikasının müstəqilliyinin 25 ili tamam oldu. 25 il böyük bir tarix olmasa da biz göstərə bildik ki, Azərbaycan 25 il ərzində böyük bir şanlı, şərəfli bir yol keçdi. Azərbaycan 2025 il ərzində böyük bir inkişafa nail ola bildi. Azərbaycan deməli, şərqdə bir çox, eyni zamanda bilirsiniz, məhz dəyərlərinin Azərbaycanda formalaşmasının biz bunu bilirik və eyni zamanda 2016-cı ildə biz növbəti illər üçün artıq birisi cənab prezident tərəfindən artıq iqtisadiyyatın alternativ sahələrinin inkişafı ilə bağlı bir çox strategiyalar qəbul olundu. 2016-cı ildə artıq Azərbaycanın post-neft dövrünə qədəm qoymasına bağlı biz ölkədə siyasi iradəni gördük və bu istiqamətdə mən hesab edirəm ki, biz növbəti illər üçün, növbəti 10 illiklər üçün böyük bir inkişaf modelini qura bildik. Bugün bizim ölkəyə gələn hər bir gənc Azərbaycanla bağlı sabah öz ölkəsində bir səfir ola bilər. Yəni, Azərbaycan həqiqətlərinin o ölkədə tanıtımında müəyyən mənada rol oynaya bilər və bu müxtəlif gənclərin bizim ölkəmizə gəlməsi, bu layihələrdə iştirak etməsi və Azərbaycan həqiqətlərini öz gözləri ilə görməsi yavaş-yavaş artıq o ölkədə də bu həqiqətlərin daha əyani şəkildə diqqətə çatdırılmasında müstəsna rol oynayır.
Gəncə şəhərinin 2016-cı il Avropa Gənclər Paytaxtı seçilməsi isə regionda olan gənclərin həmrəyliyini daha da gücləndirdi. Təsadüfi deyil ki, tarixin canlı səhifələri, Gənclər Festivalı, eyni zamanda 1-ci Milli BMT modeli konferansı da məhz Gəncə şəhərində təşkil olundu. 2016-cı il bizim tarixi şəhərimiz olan Gəncə şəhəri üçün önəmli illərdən biri idi. Gəncə Avropanın Gənclər Paytaxtı bildiyiniz kimi elan olunmuşdu. Və elə bu ildə oradan da Gəncədə bir sıra layihələr həyata keçirildi. Elə mən əvvəldə də qeyd elədiyim kimi Gəncədə Gənclər Mərkəzinin açılışı həyata keçirildi və bununla bərabər eyni zamanda Avropanın Gənclər Paytaxtı olaraq Gəncədə müəyyən tədbirlər də həyata keçirdik və bu tədbirlər sırasında debat gənclərin forumunu mən vurğulaya bilərəm və eyni zamanda müxtəlif beynəlxalq səviyyəli forumlar biz Gəncədə keçirdik. Son 10 il ərzində gənclərlə iş sahəsində həyata keçirilən keyfiyyət dəyişiklikləri tamamilə yeni məzmunlu münasibətlər sisteminin formalaşmasına, gənclərin potensial imkanlarının genişləndirilməsinə, eyni zamanda asudə vaxtlarının səmərəli təşkilinə zəmin yaradıb. Təbii ki, gənclərin həm də iqtisadi sahəyə artan marağı nəticəsində sahib tələbələr azad sahibkarlıq fəaliyyətində proqramı çərçivəsində bu ildə müxtəlif gənclər qrupları tərəfindən 52 layihə icra olundu. ...2016-cı ilin aprel döyüşlərində Azərbaycan gəncləri, Azərbaycan insanı ölkə başçısının ətrafında, Ali Baş komandanın ətrafında daha sıx birləşdi. Azərbaycan artıq ordusu bir daha göstərdi ki, o əlbəttə ki, lazım olduğu məqamda, lazım olduğu təqdirdə Azərbaycan torpaqlarını qısa müddətdə azad etməyə qadirdir. Məhz biz 2016-cı ildə Azərbaycan ordusunun, Azərbaycan əskərinin Azərbaycan xalqına o ver gətirdiyi o qələbənin sevincini biz bu dala bildik. Azərbaycan ordusu bilirsiniz qısa bir həmlədə 2000 kvadrat metrdən böyük bir ərazini azad etdi düşməndən və bu bir daha Azərbaycan xüsusilə xalqının və bütövlükdə Azərbaycan gənclərinin Azərbaycan Respublikasının prezidenti ətrafında sıx birləşməsini biz bir daha gördük. Böyük tarixi hadisə Formula 1 Avropa Grand Prix-si təqdim edir. Azərbaycanı çox sevirik. Ona görə də Heç şübhəsiz Formula 1 Avropa Grand Prix-sinin bu il Azərbaycanda təşkil olunması Azərbaycan gənclərinə daha böyük imkanlar yaratdı. İlk Avropa oyunlarında tarix yazan könüllülərimiz Formula 1 Avropa Grand Prix-sində də bu missiyanı uğurla davam etdirdilər. Avropa oyunlarından sonra ölkəmizdə keçirilən Formula 1 yarışı doğrudan da Azərbaycanın tarixində önəmli idman yarışlarından biridir. Ələ xüsus nəzərə alsaq ki, Formula 1 dünyada maşdabına görə Olimpiya oyunlarından sonra ikinci böyük baxılan və doğrudan da nüfuzu baxımından da öndə gedən idman yarışlarından biridir. Və şahmat üzrə Ümumdünya Şahmat Olimpiadasını burada xüsusi vurğulamaq istəyirəm. Çünki dünyanın intellektual idmançılarının, intellektlərinin, zəkalarının bir araya gəlməsi və mən onu da xüsusi vurğuluyum ki, Şahmat Olimpiadası tarixində ilk dəfə idi ki, bu həcmdə keçirilirdi və ən belə demək olarsa öndə gedən, tanınan şahmatçıların Azərbaycana gəlməsi və Azərbaycanın Ümumdünya Şahmat Olimpiadasına çox yüksək səviyyədə ev sahibliyi etməsi əslində Azərbaycanın bir daha nə qədər mötəbər dünyanın belə demək olarsa ən yüksək səviyyəli yarışlarına rahat şəkildə ev sahibliyi etməsinin bir daha bariz nümunəsi oldu.
Maraqlıdır. Bəs görəsən gənc liderlər üçün bu il nə ilə yadda qaldı? Hansı uğurlu layihələri imza atdılar? Bayram Aslanov, Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin Gənclər Şurasının sədri, eyni zamanda Azərbaycan Memarlıq və İnşaat Universiteti Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədri. Gənclərlə bağlı kifayət qədər layihələr, kifayət qədər tədbirlər həyata keçirdik. Gənclərimizin maarifləndirilməsi, hərbi vətənpərvərlik, milli dəyərlər, təhsil, elm istiqamətində bir çox layihələr həyata keçirdik. Gözlədiyimiz ildən əlbəttə ki bol-bol uğurlar gözləyirik. Gözlədiyimiz ildən dövlətimiz, xalqımız, millətimiz üçün uğurlar, nailiyyətlər gözləyirik. Dövlətimizin yüksəlməsini gözləyirik. Azərbaycanımızın çiçəklənməsini gözləyirik və bunu da gənclər sahəsinə təsir etməyini gözləyirik. Hüseyn Afidan, Həmkarlar İttifaqının sədr müavini. Özüm Həmkarlar İttifaqının sədr müaviniyəm. Həmkarlar İttifaqının gəncləri ilə bərabər böyük bir konsert təşkil etdilər. Eyni zamanda da Musiqi Akademiyasının özünün tələbələri xarici ölkələrdə mükafatlandırıldı. Təmsil edirik biz musiqiçi olaraq, xarici ölkələrdə Azərbaycanı təmsil edirik. Əlizadə Fuad Bakı Musiqi Akademiyasının ikinci kurs tələbəsi. Bu il mənim üçün yadda qalan hadisələrdən biri may ayında keçirilən, Fransada keçirilən Adilə Əliyeva adına beynəlxalq müsabiqənin diplomantı oldum. Sonra sentyabr ayında keçirilən Bolqarıstandakı müsabiqənin birinci dərəcəli laureatı oldum. Və İtaliyada keçirilən Don Vincenzo Vitti adına 13-cü beynəlxalq müsabiqənin birinci yerinə layiq gördüm, qalib oldum. Mənim üçün ən yadda qalan Heydər Əli fondunu təşkil etdi Lermontovun 200 ilinə həsr olmuş sərgidə iştirak etməyim idi. O mənim üçün ən yadda qalan oldu. Bundan əlavə mən məsələn Heydər Əli fondunu təşkil etdi başqa sərgilərdə də iştirak etmişəm, birinci yerlər tutmuşam və ümid edirəm ki, bundan daha yaxşı nailiyyətlərim olar. İnternet dünyanın müxtəlif qitələrində yaşayan milyonlarla insanın cəmiyyətdə tutduğu mövqeyindən və peşəsindən asılı olmayaraq ünsiyyət vasitəsidir. Mövzunun araşdırılması ilə bağlı Azərbaycan televiziyasının internet şəbəkəsindən istifadə etməklə xaricdə təhsil olan bir qrup azərbaycanlı tələbələrlə həmsöhbət olduq. Tələbələrin bayram təbriklərini və həyata keçirdikləri layihələrlə ətraflı tanışılmaq istəyirsinizsə, ekranlara yaxın edir. Salam, mən Əliyeva Mühəndis, Regionlar Arası Heyətin İdarə Etmə Akademiyasının 3-cü kurs tələbəsiyəm. Fəridə Kərimli mənlə birgə oxuyur və Bayram. Bayram Krok Hüquq və İqtisadiyyat Universitetinin 3-cü kurs tələbəsidir. Burada Azərbaycan tələbələrinə münasibət çox gözəldir, çünki bizim diaspora hər zaman bizə tələbələrə yetərin qədər maraq və diqqət göstərir. Biz mütəmadə olaraq tələbələrlə və aktiv gənclərlə, potensiallı gənclərlə hər hansı bir layihələri reallaşdırırıq. Biz gənclər hər yəni Ukrayna işlətməyəsində əlimizdə olan imkanlar çərçivəsində Azərbaycanı tanıtmaq, onunla bağlı həqiqətlər akademik dairədə və gənclərə çatdırmaq üçün hər şey etməyə çalışırıq. Azərbaycan tarixi ilə bağlı əlamətlər günlərinin qeyd olunması, kiçik də olsa tariximiz və mədəniyyətimizi tanıtmaq istiqamətində təşkil etdiyimiz tədbirlər və məsli qəbirdədir. Bayramların və faciələri nəinki öz soydaşlarımız və hətta əcnəbi dostlarımızla və tanışlarımızla artıq bütün Ukrayna və Ukrayna xalqına düzgün olaraq çatdıra bilirik. Mən Əliyev Cavid, dövlət proqramı çərçivəsində Cənubi Koreyanın Koreya Yüksək Elm və Texnologiyalar Universitetində təhsil alıram. Bu gördüyünüz tələbələr, Zaur, bizim tələbəmizdir burada. Elmi fakültəyə təhsil alırıq və Gu Hyun-gyan. Kim Son-mi. Bizim tələbə yoldaşlarımızdır. Çox böyük gözəl, xoş təsadüfdür ki, biz burada qarşılaşdıq az öncə. Burada çox yüksək əhval-ruhiyyə var. Tələbələrlə biz bir araya gəlib, hətta burada bu tələbə təşkilatımız var. Bizim Azərbaycan tələbələrinin bu adlı tələbə təşkilatımız var. Həmişə bir araya gəlib bayramlarımızı keçirdirik və çox təqdirə layiq bir haldır ki, burada gözəl bir ab-hava yarada bilirik. Baxmayaraq ki, dünyanın digər başındayıq biz, amma hər şey çox möhtəşəmdir.
Mən hesab edirəm ki, Azərbaycan üçün çox vacibdir ki, bizim gənclərimiz Avropa ilə tanış olanda Avropanın ən yaxşı müsbətlərini özünə götürsün. Ancaq digər tərəfdən də Azərbaycançılıq dəyərlərini həmişə özündə saxlasın və necə ki biz Avropadan müsbətləri götürürük, eyni cür Azərbaycan müsbətlərini, Azərbaycan həqiqətlərini də Avropaya ötürsün. Bizim uğurlarımız gələcəkdə yenə olacaqdır. Bilirsiniz ki, 2017-ci ildə İslam Həmrəliyi oyunlarının Azərbaycanda keçirilməsi ondan xəbər verir ki, artıq bizi dünya dövlətləri tam qəbul edir və bizim təşkilat işlərimizə, böyük-böyük layihələrə imza atmağından heç kimin, heç bir faiz də olsun şübhəsi yoxdur. Və gələcək uğurlarımız naminə 2016-2017-də də biz həmin oyunlarda tarix yazıb yeni-yeni medalları ölkəmizə gətirdik. Bütün gənclərimizi təbrik edirəm. Bizi ekranları qarşısında seyr eləyən hər kəsi səmimi qəlbdən təbrik edirəm. Hər kəsə ilk növbədə can sağlığı arzulayıram, mehribanlıq arzulayıram. Çünki mehribanlıq olan yerdə insanların bir-biri ilə səmimi qəlbdən deyib, güldüyü və mehriban olduğu yerdə həmişə bərəkət var, həmişə ruzi var və mən sevinirəm ki, Azərbaycan xalqı həmişə mehribanlığı, qonaqpərvərliyi, səmimiyyəti, deyib gülməsi, şənliyi ilə seçilən bir xalqdır və mən xalqımıza can sağlığı arzulayıram. Evlərdə həmişə qoy ruzi olsun, bərəkət olsun, gənclərimiz dayanmasınlar, aktiv olsunlar, dinamik olsunlar, qoy arzularının dalıca qaçmaqdan qorxmasınlar. Çünki arzular həyata keçdikcə arzudan arzu doğar və bu arzudan doğan arzu onları ancaq irəliyə aparacaq. Artıq bir neçə gündən sonra ölkəmizə, hər birimizin evinə, ailəsinə yeni il, yeni gün qədəm qoyacaq. Daha bir yadda qalan ilimizə əlvida deyəcəyik. Yaşanmalı, uğurlu gələcəyinə güvəndiyimiz 2017-ci ildən isə umacaqlarımız daha çox olacaq. Çünki hər birimiz bəşəri dəyərlərin yer aldığı demokratik prinsiplərin formalaşmasında milli xüsusiyyətlərə önəm verməliyik. Bu inamla yaşamağa bizim əsasımız da var, haqqımız da. Əsasımız odur ki, bugün dövlətimiz sürətlə inkişaf edir. Haqqımız isə odur ki, biz çox zəngin tarixə malik bir millətin övladlarıyıq. Deməli, dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlıların vahid ideya ətrafında birləşməsinə heç bir qüvvə mane ola bilməz. Biz bu yolda birgə addımlamalıyıq. Çünki bu yol, ümummilli lider Heydər Əliyevin bizə ən qiymətli əmanəti olan azərbaycançılıq yoludur.